بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد زلهجة ayının əvvəllərindəyik qardaşlar. Keçən xatırlamada qısa bir xatırlama elədim. 3-4 dəqiqəlik Zilhicə ayının fəziləti və bəzi əhkamları ilə ilgili. Bu məclisdə də yenə qısa bir xatırlatmaq istəyirəm Zilhicə ayının əhkamları ilə ilgili və yaxud da xüsusi əhkamları və Zilhicə ayının əsas özəllikləri, hansı ki, hər bir müsəlman qadına və kişiyə vacibdir ki, bu əhkamlardan xəbəri olsun və bunları yerinə yetirsin. Bunlardan birincisi, Zilhicə ayı girdikdən sonra sünnədir ki, müsəlmanlar yolda, maşında, harada münasibdirsə, təkbirləri çoxaltsınlar. Təkbir gətirsinlər, təhlil gətirsinlər, təhmid gətirsinlər və xüsusən də namazlardan sonra. Buna ümumi təkbirlər deyirlər, Zilhicə ayının əvvəl 10 günün münasibəti ilə. Abdullah ibn Məsud radiyallahu anhudan gəlir, İbn Teymi rahmanullah demişkən, ən səhih təkbirin siğası, üslubu. Bayaq qardaşlarla da bu hədisə baxdıq. Onu da xatırlatmaq istəyirəm ki, qardaşlar da təkbirləri gətirərkən, xüsusən də bayram günü, həmən siğa ilə, həmən üslubla, həmən tərtiblə gətirin ki, çünki müxtəlif rivayətlər var təkbirin deyilmə qaydalarında. Ən səhihi Abdullah ibn Məsud radiyallahu anhdan gələndir. O da belədir. Allahu Əkbar, Allahu Əkbar, La ilahə illallahu, Wallahu Əkbar, Allahu Əkbar, Və lilləhil həmd. Deməli, əvvəlində 2 dəfə Allahu Əkbar, Allahu Əkbar, 3-cü La ilahə illallah, 4-cü Wallahu Əkbar, Və hərfi də var, Wallahu Əkbar, sonra Allahu Əkbar, Və lilləhil həmd. Ən doğru üslubu budur, qardaşlar. Çalışın bunu, istərsən maşında get, istərsən bazarda, istərsən dükkanında, istərsən yolda, məsciddə, harada olursunuz olun. Bu təkbirləri Zilhicə ayının onunla kimi, bayram gününə kimi bu şeyləri davam edeyim. Bu, ümumi şəkildə təkbirlərin qaydası belədir və xüsusi şəkildə də bayram günü, Arafa günü fəcirdən sonra başlayır. Hər namazlardan sonra xüsusən təkbirləri gətirmək Arafa günü. Fəcirdən sonra ta təşriq günlərinin, bayram günlərinin sonuna kimi, sonuncu günə kimi, gün batana yaxına kimi təkbirləri gətirə bilərsən. Şeyxülislam İbn Teymiyyə rəhməhullah deyir ki, ən doğru cümhur alimlərin, mühəddislərin və faqihlərin dediyi burayıdır. Bəzi alimlər deyir ki, bayram günü, Arafa günü fəcirdən sonra ta bayram günü camarata, daş atana kimi eləyirsən və orada kifayətlənirsən. Lakin İbn Teymi rahimahullah deyir ki, bu məsələlərdə cümhur alimlərin əksəriyyəti, mühəddislərin və fuqahaların dediyi rəy odur ki, hətta təşriq, bayram gününün axırına kimi, günlərin axırına kimi təkbirləri, təhmidləri və təhlilləri gətirə bilərlər müsəlmanlar. Həmçinin qardaşlar, bayram günü ilə ilgili və yaxud da Zilhiccənin əvvəl 10 günü ilə ilgili olan məsələlərdən kimlər qurban kəsirsə, evin sahibidirsə, bu adamlara haramdır, dırnağından, saçından, bığından nəsə alsın. Kimlər qurban kəsirsə. Məsələ, sən evində atamdırsa kəsən, evin sahibi atadırsa, bu sadəcə ona aiddir. Başqa evin üzvlərinə aid deyil. Sadəcə qurban kəsməklə mükəlləf olanlara aiddir. Əgər qurban kəsəcəksənsə, sən artıq Zilhicə ayı girdikdən sonra saçından, bığından, dırnağından və yaxud da təmizlənəsi lazım olan yerlərdən heç bir şey götürmürsən, təmizləmirsən, ta qurbanı kəsənə kimi. Qurbanı kəsdikdən sonra artıq bu şeylərdə sərbəst sayılırsan. Bəzi qardaşlar deyirlər ki, Zilhicə ayı girdi, biz qurban kəsənlərdənik, amma unutduq yerinə yetirməyi. Bəzilər deyir, bilmirdik hökmünü ta sən deyənə kimi və yaxud da eşlənə kimi. Biz onlara deyirik ki, haradan xatırladın, harada bildinsə, ondan o tərəfə davam etkinən və bildiyin şəkildə təkrar bu xatalara yol vermə.
Əhkamlardan həmçinin qardaşlar, Zilhiccənin əvvəl bu 10 günlərində salih əməlləri çoxaltmaq lazımdır. Dualar, zikirlər, Quran oxumaq, sünnə ibadətləri, həmçinin oruç tutmağa həris olmaq lazımdır. Kimlər bu əvvəl 10 günündə oruç tutmaqları bacarmırlarsa, ən azından Arafa günü inşallah çalışmaq lazımdır, oruç tutulsun. Bu, bizim tarixlə, indiki yaşadığımız, yəni 2016-cı ilin tarixi ilə bu, sentyabr ayının 11-nə düşür. Sentyabr ayının 11-nə, bazar gününə düşür, Arafa günü. Ona görə inşallah kimlər əvvəlki günlərdə oruç tutmağa çatdırmayıblarsa, alınmayıbsa, ən azından çalışın Arafa günü, yəni bazar günü, sentyabr ayının 11-i oruc olun. Çünki Arafa günün orucunun özəlliyi var. Allah Azze ve Celle ikilin günahlarını eləyir. Allah Azze ve Celle bağışlayır. Və həmin günü yenə zikirlə, dua ilə və xeyirli əməllərlə məşğul olmalıyıq. Həmçinin bayram günün əhkamlarından qardaşlar və yaxud da Zilhiccənin 10, əvvəl 10 günün əhkamlarından qurban kəsmək. Qurban kəsərkən bu məşhur belə bir şey var. Yəni ki, xası duanı oxumaq lazımdır. Bu mollalardan, yəni həqiqətən biz yorulmuşuq zamanında ki, gəlirlər, deyirlər, filan duanı oxumaq lazımdır, o duanı oxumaq üçün həddi bulğa çatmaq lazımdır. Nə bilim, sən onu deməsən, sənin qurbanın sayılmır. Yəni elə bir vəziyyətə salırlar ki, sanki qurbanı molla kəsməlidir, başqa heç kim kəsməməlidir. Təbii ki, bu doğru şey deyil. Ən əfzəli odur ki, hər adam özü öz qurbanını kəsər. Əgər özün kəsə bilmirsənsə, xəstəsənsə, acizsənsə və yaxud da səfərdəsənsə, sənin yerinə kəsən birini müvəkkəl etmək, müvəkkəl edə bilərsən, tuta bilərsən, bir adam sənin yerinə kəsə bilər. Bunda heç bir problem yoxdur. Lakin ən əfzəli bir insan özünün yerinə özü kəsməsi və kəsdiyi qurbandan özü yeməsidir. Yəni, kəsdiyin qurbandan bişirirsən, bir hissəsini yeyirsən. Başqa bir hissəsini hədiyə verirsən, hamısını özün yesən də olar, özün yedikdən sonra qalan hissəsini başqalarına hədiyə olaraq və yaxud da yardım olaraq da verə bilərsən. Ən çox soruşulan odur ki, mən tutaq heç kəsə vermirəm. Bir qoçu kəsirəm, sonuna qədər hamısını özüm yeyirəm. Problem var mı? Problem yoxdur. Sən sonuna qədər yiyə bilərsən. Amma daha yaxşı olar ki, qurban kəsə bilməyən insanlara da, xüsusən başlayaraq öz qohum əqrabalarından kimlərəsə nəsə bacardığın qədər də nəsə bir pay, bir qismət nəsə verəsən. Ən əfsəli qardaşlar, deməli, başlayır, aşağıdan başlayır, qoyundan, qoyun və yaxud da və yaxud da qoç 6 ayını tamamlamış olmalıdır. Yarım illik olmalıdır ən azından və kör olmamalıdır, dəli olmamalıdır, yəni beynini itirmiş olmamalıdır, arıq olmamalıdır, yəni ki, ət yeyilməsi qədər və nə olmamalıdır, çolaq olmamalıdır. Topal olmamalıdır. Bu şərtlərə riayət eləmək lazımdır kəsərkən. Və ikinci növbədə gəlir keçi. Keçi tayfasını kəsmək olar qurban, amma bir yaşını tamamlamış olmalıdır. Üçüncü növbədə gəlir inək tayfaları. İnək tayfalarını kəsmək olar iki yaşını tamamlamış olmalıdır. Üçüncü mərhələdə gəlir, nə gəlir? Dəvə gəlir. Dəvə kəsmək də icazədir, amma 5 yaşını tamamlamış dəvədən başlayır kəsmək. Xoruz kəsmək olarmı? Toyuq kəsmək olarmı? Buna bənzər şeylər kəsmək olarmı? Keyxeyr, kəsmək olmaz. Çünki qurbanlıq ən aşağı hardan başlayır? Qoşdan başlayır, qoyundan başlayır. Daha başqa qismləri kəsmək olmaz. Bəzən eşdirik bu xurafi adamlardan ki, həm heç nə tapa bilmirsənsə, heç nə tapa bilmirsənsə, toyuq tut kəsir. Toyuq keçərli deyil, qardaşlar. Bu, İsmail əleyhissalamdan gəlir bu qurban. Bir hekayəni də bilirsiniz ki, İbrahim əleyhissalam oğlu İsmail qurban deyərkən və bu sonradan qoça çevrilir və bu ibadət, əlhəmdülillə, sonradan gələn peyğəmbərlərdə qalır və davamlı olur. Və bizim şəriətdə də bu təsdiqlənir, əlhəmdülillə, və qiyamət gününə kimi şəri hökum olaraq da davam edəcəkdir. Yaxşı, bir adam bayram günü bayram namazından öncə kəsərsə, sayılır mı? Sayılmır, qardaşlar. O, sadəcə sədəqə və yaxud da ət kəsməsi sayılır. Mütləq qurbanını kəsməyi bayram namazından sonra başlamaq lazımdır. Bayram namazını qıldıqdan sonra insanlar qurbanını kəsməyə başlaya bilər. Və bu da bir önəmli məsələ var ki, kəsərkən
Bismillah demək kifayətdir. Bismillah deyib kəstinsə, sənin qurbanın keçərlidir. Və əlavə sünnəyə uyğun eləmək istəyirsənsə, Bismillah Allahu Akbar deyirsən. Əlavə daha sünnəyə uyğun eləmək istəyirsənsə, Bismillah Allahu Akbar, Allahumma minni və lək, Allahumma təqabbəl minni. Yəni, ey Allahım, bu məndən sənədir, mənim kəstiyim qurbanı qəbul et. Ərəbcə deyə bilmirsənsə, öz dilində də, öz başa düşdüyün şəkildə də deyə bilərsən. Allahın adı ilə Allah böyükdür. Allahım, bu məndən sənədir, qurban kəsirəm, mənim kəsdiyim qurbanı qəbul eylə. Ərəbcə bunu demək, tələffüz eləmək şərt deyil. İnsan öz dilində də, sən gürcü dilində, o rus dilində, o birisi ingilis dilində, bu birisi ərəb dilində heç bir problem, nədir qardaşlar, heç bir problem yoxdur. Bu qədər inşallah. Və Allah Azza və Cəllə bu mübarək günlərdə bizi ibadətlə, itaətlə keçirməyi nəsib eləsin. Amin. Və Allah Azza və Cəllə sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Amin. Sallallahu səlləm və barik alə nəbinə Muhammed və alə əlihi və əsadihə əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.